Saat halkında okuyma. Az uğurtunu örgənib mən. Başta mən dedəmə aytdım. Dedəm, mən informatikaya qızıqıb mən dedəm. Şuna bir nənə tap bərin maaş ördə okuyman dəvədim. Dedəm nən tap bərdi. Dərit aldayı dedəm. Keyin dedəm bilən gəpləşdilər. Keyin dedəm aytdı. 2-4-6 günləri barasan gəndədi. Yaxşı dedəm. Barı bürməkdi. Mən nöldə örgənə varaman dedim, keyin kapitür saat xallıq edərlərim. Mən həftədə 3 gündə daha varaman, 2-4-6 günləri. Keyin ondan çıxıb doğru məktəbə varaman. Məktəbdən keyin öyə gəlib dərslərlə başlayma. Keyin ertən isə yenə ingilis diləyə varaman. Çünki yaşlı vaxtımdan şuna qızıqqanda qarasam ona kapitüram gərək ekən. Ma Word yakadı, Excel yakadı, PowerPoint yakadı, onlara indi gələmiz ekən. Keyin komanda istirak adım yaktı. Bu palinə təsə ondan am yaktı.